Yaxşısan? Bu ola bilməz. Göstərir axı. Səhv göstərir, yəqin ola bilməz. Yəni sən heç vaxt... Mələk! Mələk! Mələk, yaxşısan? Mələk, gəl. Mələk. Gəl. Gəl, gəl, otur, gəl, otur. Gəl, gəl. Dilara, sən nə danışsın? Mən... Sən mən sevirsən, hə? Yox, elə demək istəmədim. Yəni, misal üçün dedim, elə bir şey olsaydı. Məzələrsən sən, qorxdum ya. Misal üçün zat nədir? Niyə qorxursan ki? Yəni, o qədər qorxuluyam. Heç nə dəxli var, o mən də demirəm. Yəni, qəribət də başa düşürsəm, sənin ağzından bunu eşitməyib, adamı qəribə gəl. Qərib olan nədir? Qəribə olan odur ki, sən deməməlisən də bunu, başa düşürsən. Yəni, neysə də yığışdır bu söhbət adam fikirəsində belə tüklər bizə. Yaxşı, yaxşı, qorxma, ölmürəm sənin üçün. Reaksiyavı yoxlayırdım, o da başa düşdüm. Başa düşmədiyim sənin üçün qəribə olan nədir, bax, odur. Qəribə olan odur ki, bunu sən mənə deyirsən, başa düşürsən. Necə ki, hikmət sevili o gözdən baxır. Başa düşürsən, düz şey deyil də bu, normal bir şeydir. Onu sən deyək, təzən yadıma düşdü, mənim bax, əsəblərim körrandı bu. Tural, sən çox duyğusuzsan. Həm də sevgi nədə heç bilmirsən. Yaxşı, olsun, nə deyirəm ki? Qoy, mən duyğusuz olum, siz hamınız məcnun olun, düşünün ortalığa. Yaxşı? Amma bir şey bil ki, bu dediklərim mümkünsüzdür. Bu həyatda mümkünsüz heç nə yoxdur. Əgər özünə belə sərhədlər çəksən, heç vaxt ürəkdən xoşbəxt ola bilməyəcəksən. Sevgidə düşüncə olmur, prinsip olmur. Sadəcə sevirsən, səbəbsiz filansız. Əgər kimi sevəcəyimizə özümüz qərar versəydi, inan ki, heç sevməzdi.
Mələk, al bunu iç. Mələk, üstünə gəl. Yaxşısan? Sən bəlkə də təzyiqin düşdü. Kofi hazırlayayım sənə. Mən belə başa düşürəm ki, onda sənin hamilə olma ehtimalın var. Mələk. Məndən utanmağına, çəkinməyinə bir ehtiyac yoxdur. Ən yaxşı səni mən başa düşərəm. Görürsən, neçə aylıqdır? Bilmirəm. Yəni, heç başa düşməmsən, yəni şey olanda... Son vaxtlar hər şey üst-üstə gəldi. Sən yarım ki, oranı belə bildim. Elə bildim, stresdən zatlandı. Sən demə. Yaxşı. Yaxşı, sakitləş. Dünyanın axırı deyil ki, eğer senin için neyse kömək eləyə bilsem, bilsem... Nəndir, heç kəs kömək eləyə bilməz. Niye belə deyirsən? Belki atası bir... Yox! Atası falan yoxdur. Rədd olsun! Cəhənnəm olsun! Neyinib sən atası bu qədər? Atası filan demə, yoxdur atası! Ama belə olmaz. Atası deyil. Könül bürdü atası demə! Mələk. Səhvi mən də eləmişəm. Səni çox gözəl başa düşürəm. Amma inan ki... Atasız bir... Könül atası yoxdur! Atası demə, yoxdur, yoxdur! Kimdə atası? Tahir? Mələk, Tahir səni çox... Çəkmə onun adın! Çəkmə. Valla, o bilsə, valla qəbul edir. Könül, Tahir məni zorluyub! İşte Şavi soyuyor. Niye buradasın? Niye kızı tek bıraktın? Niye sen gitmedin onunla? Metanet. Xahiş edirəm. Söhbət delir idi. Söhbət delirsən ama mənim halım yoxdur. Gidirdin kızına. Cəmaat görərdi. Nədir? Qorxursan ki, sizi bir yerdə görərlər? Mən hələ boşanmamışam.
Evli olanda bəs qorxmurdun? Düz deyirsən, qorxmurdum. Amma gərək qorxaydım. Qorxsaydım, bəlkə də belə şeylər mənim başıma gəlməzdi. Onunla bu bir deyil. Boşanacaqsan da. Çıxın gözün qocamağıt görsün sizi, göydən düşmə olmasın evlənəndə. Qoy normal qaybul eləsinlər bütün bunu. Bura bax, Mətalət. Sən fikirlərini özünə saxla. Mən bilirəm, neynirəm. Görürəm, neynirsən. Heç nəyə düz eləmirsən. Günah səndə deyil ki, mənim qızımdadır. O əfəl qızımda. Mən onun yerinə olsaydım, heç 3 ay yox, 3 gündə gözləməzdim. Sən şükür elə. Sən şükür elə ki. Hara gedirsən? Of. Havalacım, adamı yorursan himmətanət, Allah'a and olsun yorursan. Deyirəm ki, halım yoxdur. Düz söz deyəndə yorulursan, ha? Amma məni qızımın taliyə maraqlandırır. Yaxşı olacaq. Yaxşı heç nə görmürəm. Bu işə görə özüm əl atam. Bəsdir də mətanət, bəsdir. Niyə sən hər şeyə qarışırsan, niyə? Ha, rahat bir yerdə otura bilmirsən sən? Ha, sənin gözümün üstə qaşın var deyən yoxdur. Ömrünü yaşa da, ömrünü sür də. Əl çək də xırtdəyimizdən. Rahat ola bilmirəm də, sən başa düşmürsən, rahat ola bilmirəm. Məni qızımın taleyi maraqlandırır. Mən sənə güvənmirəm. Başa düşürsən, səndə nə ata sevgisi var, nə də ər sevgisi var. Heç nə yoxdur. Mən sənə güvənmirəm. Get. Nə bilirsən elə. Bax, burada sənə deyirəm. Ziyanın ən böyünü qızına vuracaqsan. Çünki bugünkü olanlardan, bu söhbətlərdən sənin başına ağıl gəlmədisə də, daha mənim sağ sözüm yoxdur. Yox bir. Artist. Bu necə ola bilər axı? Necə oldu bu? Qaçırılan da olmuşdu. Babam ona görə vurdu da onu. Babam ona görə öldü. Babam ona görə özünü öldürdü. Mən bütün həyatımı məhv elədi. Hər şey ona görə oldu, bilirsən. Deməli, sən buna görə əsəbsən, Tahirə. Mən Tahirə əsəbi deyiləm. Nifrət edirəm ondan. İyrənirəm ondan. Heç ağlıma gəlməzdi. Tahir belə əclaflıq necə eləyə bilər ki? Ax, o səni sevirdi. Yox, elə Tahirdən çıxar bu. Mənim də uşağımı öldürmək istəmişdi. Bilmirsən ki, gəlmişdi bizə, məni döydü. Uşağımı salmaq istəyirdi. Sonra anam mənim müdafiə üçün vurdu onu. Verdilər polisə. Göy ki, biz durduq yerdə vurmuş. Təhdid elədilər məni. Sonra... Mən... Necə belə bir adamı sevə bilmişəm? O vaxt mən ona inandım. Mən papam nə qədər dedi, dedim, yəqin günah sizdədir. Ya, bütün günah Tahirdəydi. Kör olmuşam mən. Kör olmuşam. Hər şey mənim axmaqlığıma görə oldu. Mələ, sənin heç bir günahın yoxdur. Sən sadəcə sevmişsən. İnsan sevəndə belə olur da, gözə heç nəyi görmür.
kör olur. Kim ne desə də elə bilir ki, onun sevdiyindən yaxşı insan yoxdur. Kuzum, sən də bunları fikirləşmək yaxşı. Sən fikirləş ki, uşağın həyatı necə olacaq? Bundan sonra necə davam eləyəcəksən? Aldıracağım. Ne? Hə. Götüzdürəcəm bu uşağı, istəmirəm. Mələk, sakitləş. İşte başa karar verme yaxşı. Övlad de bu candı. Senden bir parçadı. Bax, mene bax. Sen işte başa karar verme yaxşı. Sakitler. Ne karar versen ben senin yanındayım. Axıra kadar. Bayağı Sevil dedi ki, papa vaxt uzadıb. Ama danışmak istemiyorum o barədə. Niye? Maraqlı değil sən, ha? Oğlum atandı da. Ağlına geldi onu deliyir. Dayı bilmirəm, he? Onun elədiklərini ad verim, Allah haqqı bezmişəm. Fikirləşməkdən çox bezmişəm. Danışmaq istəmirsən, danışmaya. Onsa da mənə də maraqlı deyil, papam verdiyi qərarlar. Sən də görün, bu günləri nə inədin? Heç nə. Dilaranı gördüm. Daha doğrusu görüşdük. Qız şoka düşdü mənə görəndə. Sevindi. Dayıdınla əməlli başlı gəzmişsən ki, hə? Amma Solmaz dedi ki, özü aparıb gətirəcək sən həkimə. Yox, bıraxmır. Yalvar, yaxar, bitər. İcazə aldım. Belədir ki, ana əvəzimiz deyil. Elədir, elədir. Ana. Ana əvəzi. Mənə demək istədiyim bir şey yoxdur. Nə barədə? Yox, aklım hiç ne gelmiş. Eşittim, ben doğulan kimi başından reddeleyip halaya vermişsin. Solmaz dedi. Ha. Ya bu kadar mani olurdum sana. Oğlum o vaxt ben çok stresliydim. Sen teze doğulmuştun, bir taraftan atam, bir taraftan uşaqlar. Hiç özüm de bilmirdim neyim. Bir taraftan da benim anam. Her gün deyirdi ki, sen bacın uşağı yoktur, sen de iki tane de ver ona. Allah'ın da olsun, gece gündüz başa düşmürdüm neyim. Yaxşı da, yaxşı. Ama bak oğlum. Düz iki aydan sonra dözmedim. O dedi gidip götürdüm seni. Bilirim. Bilirim hala dedi. Yaxşı ki de gelip götürürüm sen. Ben senden başkasını anam kimi düşünebilirim. Hiç kim senden yaxşı mənə ana olabilmez. Canım oğlum. Sen bilirsen necə dəyərlisən mənim için. Elə sen de. Bizə bir-birimizdən başqa heç kim lazım deyil. Gözlə. Bizə tam sağalım. İnşallah. İşləməyə də başlayacağım. Sənə ən yaxşı həyatı yaşatacağım. Sən ki məni dünyaya gətirib bu qədər əziyyət çəkmisən. Hamısının əvəzini verəcəm. Canım oğlum. Can. Ne oldu? Ayağım. Ha?
Ayağım. Dayan görüm, dayan, dayan, dayan. Gelsin, gelsin. Yaxşı, yaxşı. Dayan uzak. Narahat olmayın, narahat olmayın, yaxşı. Hikmet. Hı? Acdığın var, yemek getirin. Yok mama, yemişim işte, narahat olma. İşlerin necə gedir? Yaxşıdır mama. Biraz çoxdur. Ona göre de istedim ikinci obyekti götürüm. Lap yaxşı. Əslində iş güzarlığın çox hoşuma gəlir. Amma bilirsən nə fikirləşirəm. Mən elə gəlir ki, sən bu işləri artırmaqla həyatındakı boşluqları doldurmaq istəyirsən. Yox, mənə belə xoşdur. Amma mənə yox. Başa düşmədim? Nə var burada başa düşməməli? Hikmət, mən istəyirəm ki, sən xoşbəxt olasan. Ay mama, mən onsuz da xoşbəxtim də. Elə xoşbəxt yox, ey. Bilirəm, ey xoşbəxtsən. İstəyirəm ki, evin olsun, ailən olsun, uşaqların olsun. Mən də nəvə görüm. Nəvə dedinsə, deməli sən öz xoşbəxtliyini istəyirsən, mənim yox. Mənim xoşbəxtliyim sənin xoşbəxtliyin deyil bə. Elə sənin də xoşbəxtliyin mənim xoşbəxtliyimdir. Ay Hikmət, sən istəmirsən ki, ailən olsun, uşaqların olsun. Evə gələndə biləsən kimin üçün gəlirsən, kimin üçün yaşayırsan. Ay mama, axşam-axşam bunu ailə bazlıq deyə salmışsan. Bala, nəsildə daha subay adam qalmayıb, səndən başqa. Hamı evlənib. E, ağız ayırıq Seymur. Görün, neçə yaşı var qalıb evdə. Mən həm təkcə. Gör, aparıb özünü kimlə müqayisə elədin, e? Sən onun tayısan, ababa, ona qız vermirlər, e? Qız versələr çoxdan evlənərdi. Sən ağıllı, işgüzar, bacarıqlı, pul qazanan. Söz tapmadın, ey danışmağa. Mama, nə demək istəyirsən, açıq deyir. Başa düşmürəm sən. Özünü vicdiyə qoyma. Mən hər şeyi bilirəm. Dilarə mənə hər şeyi danışıb. Sən sevilirsən. Dilarəyə bax sən, Dilarəyə. Ağzında bir kəlmə söz qalmır, ağız ayırıq. Nə deyirsən, gedir çatdırır ona buna. Hikmət, mən obuyam. Mən sənin ananam, bilməli deyiləm. Qulaq as. Əgər ciddisənsə, mən özüm gedim danışım. Mama, heç kimdən, heç nə danışma. Mənim ağzım da var, dilim də var. Lazım olsa geyib deyəcəm də. Hayat onun, bəyən yerləri də yaxında, yarı geçsən. Neyini mama, imkan verdin oturam. Ay, yaxşı, gəl otur, heç nə danışmıram, gəl. Yox, yox, gezişirəm mama, görüşərik. Axşamınız xeyir. Axşamın xeyir olsun. Niyə belə geç gəldin, nigaran qaldım? Zəng vurardım da. Nə bilim, ağlıma gəlmədi. Fikirləşdim, getmirsən, gəzirsən, tək. Yo, bu vaxta kim mələyin yanındaydım. Hə. Dayan. Özüm gedərəm. Gönül. Necəsən? Hər şey yaxşıdır? Yaxşıdır. Nə olub ki? Nə bilim, nəsə fikirli görünürsən. Dalaşıb eləməmsən? Mələklə. Yox, niyə dalaşım ki? Nə bilim, kefin yoxdur. Özüm də gec gəldim. Sən də narahat oldun, hə? Mən? Niyə? Mən bilirdim ki, oradasın da.
Yani bir yığmaq, maraqlanmaq, haradasan gəlim götürüm demək. Yani bu ağlığa gəlmədi sənə. Mən özüm eləmədim. Ne deyirəm? Dedim rahat olasınız da, rahat danışasınız. Narahat eləmək istəmədim. Aa, incimsən mənə? Yox, mən oca sənə incimirəm. Başıma bu boyda oyun açdın. Buna inciyəcəm. Heç nə vecimə də deyil. Mən səni anlaya bilmirəm də heç cürə. Bax, mən oturmuşam evdə, düzdüm. Sən gedib gəlmişsən, kiməsə də əsəbləşmişsən. Mənim günahım nədir? Siz kişilər hamınız günahkarsınız. Öz çıxarlarınız üçün, öz istəkləriniz üçün qadından həyatını məhv eləyirsiniz. Nankorsuz. Egoistsiz. Sizin üçün yalnız tək bir şey var özünüz. Qadının ürəyi, qadının istəyi sizə maraqlı deyil. Sayım yenə. Vallah mən başa düşə bilmirəm. Başa düşməsən yaxşıdır. Keç kızım, keç. Keç eyler. Ne yaxşı geldin? Düzü biraz gece oldu. İnşallah ki narahat eləmədi. Ay yox kızım, ne narahatlıq? Heç bir narahatlığı yoxdur. Rəfiqə niyə gəlmədi? Açıq evdən gəlmirəm. Həm də ki, ürəyim sıxılırdı deyə evə getmək istəmədim. Dedim, gəlim sizi görüm. Həm də Sevil gələndən heç ondan söhbət eləməmişəm. Yaxşı eləmişsən kızım. Elə Sevil də çoxdan da deyir ki, ürəyim sıxılır. Bəlkə gedim çağırım onu? Yo, yo. Mən sonra gedərəm. Biraz sizlə oturum. Yaxşı. Ürəyin nə qədər istəyir, oturaq. Elə mən də sənin üçün darıxmışdım. Tahirə görə də çox sevindim. Gözünüz aydın olsun. Qızım, sən bilmirsən mən nə qədər sevinmişəm. İnanırsan gecə gündüz. Dua eləyirəm, düzdür, belə tezliklə gözləmirdim, amma çox şükür. İnan ki, hər şey daha da yaxşı olacaq. Tahirin özünə də demişdim. İnşallah. Allah səni də xoşbəxt eləsin, qızım. Çox sağ ol. Sənin də dəstəyin çox oldu. Əslində, neynəsə Tahir öz elədi. Bir də onun motivasiya mənbəyi mələkdir. Ay sən Allah! Adını çəkim o mələyin, o deyə qəsəbləşirəm. Niyə? Nə bilim, ey qızım. Qorxuram da. Qorxuram ki, yenə Tahirə nəsə bir ziyan vurar. Düzdür, başa düşürəm ki, Tahirin də səhvləri çox olub. Lap çox olub. Amma qızın dağılsızlığını fikirləşəndə adam beyni partlayır. Ay, nəysə, nəysə. Sən özündən danış görüm, iş tapmısan? Yox, ay, Almaz xala. İşə görə Hikmətin yanına getdim, o da heç cürə razı olmadı. Gözləyirəm də, yaxşı bir iş çıxana qədər. Heç narahat olma, qızım. İstəyirsənsə, mütləq alınacaq. Bilirəm, əlbəttə ki, alınacaq. Amma tələsirəm də, neyini, özümdən asılı deyil. Tələsmə. İnşallah yaxşı olar. İnşallah. Gəldin? Mən də uşağın yanına qalxmışdım. Hərdən sən də qalx, bax. İnansan, uşağa baxanda adam bütün stresini atır, elə rahatçılıq tapırsan. Ona görə belə rahatsan, həmşə? Nə mənada? Elə hər mənada. Rahatsan da. Dünya aləm vecibə dör. Hə, mən də insanım da. Mən də yaşamağa çalışıram. Düz deyirsən. Sən yaşamağa çalışırsın. Amma təkcə özün. Başqa heç kimin hissi, nəyi, həyatı heç vecibə dör. Başa düşdün. Kim məhv olur, kim məhv olmur, özü bilər. Yəni, nə olub, Tural? Niyə özündən çıxmırsan? Soruşursan elə, hə? Bugün olanlar normal idi.
Niyə mamanı elə elədiniz? Niyə yenə keçdin könlünün arxasında dayandın? Tural. Nə Tural? Hə? Nə Tural? Söz deməyəndi biz sənə. Sırazı xatirəvə deyəcək. Hədə olmur da belə. Xatirəmə niyə deyirik? Anan gəlib mənlə danışardı da könlünün yanına niyə gəlib? Yaxşı eləyir gəl. Sən düzəməlli bir şey eləmirsən axı. Camal evi kukladı sənin üçün. Heç kimin hissi sənin üçün vacib deyir da belə olmur da. Hər şey sənin istədiyin kimi olmalıdır ki. Bir xəbər elə də, bir danış da arvad. Mən ona nə deyim? Mən könlünə nə deyim? Vaxtı uzatmaqdan ötəri 3 ay gözlədi. Nə qarşı, nə o qız? Kim olsa buna razı olmazdı. Allah'a and olsun sən kefdən danışsan ki. Sən bircə qram da məni düşünmürsən ki. Məni başa düşməyə çalışmırsan. Başa düşmürəm, ayıb. Bundan sonra da düşməyəcəm. Hədi, sən elədiyi rəftar düzgün hərəkətdir. Hə? Bu nədir ki eləyirsən? Mama əşya zatdır sənin üçün. Hə? İnsanların hissi, yəni bu qədər sənə maraqlı deyil. Buna bax ya. Mənim hissim yoxdur. Var da. Elə burada ancaq sənin hissini danışırıq da. Ürəyin necə istəyir rəftar eləyirsən. Qardaş, boşanmaq istəyirdin. Boşanardın da. Gah deyirsən boşanıram, gah deyirsən boşanmıram. Vaxt ver, vaxt vermə. Hədi, bu cəmaat bu uşaq zatdır sənin üçün. Biz səninlə nə danışmışdıq? Ha? Nə danışmışdıq? Demədik ki, vaxt uzadaq. Amma anan bilməsin. İndi eşidəcəklər. İndi sən elə eləyirsən, elə bir bu mənim öz kefimləndir. Sən denən də, denən neyiniyim? Denən canım üçün mən deyiliyim. Nə deyim ya, nə deyim də sənə? Gör, mən dediklərimin hər şeyini eləyirsən. Allahın da çox qəribə adamsan. Yürsən, nə söhbət də eləyə bilmirəm, yəmən. Nə yaxşı gəldini, ürəyim sıxılırdı evdə. Əslində elə mənə də ürəyim sıxıldı, ona görə gəldim. Sən niyə? Mənim həyatım alt üst olub, sən nə olub ki, göyük həyatın var da? Çox. Yaxşı deyilsən? Yo, deməzdim, yaxşı deyiləm. Əslində yaxşıyam. Sadəcə, nə bilim, Türkiyədə tək yaşamağa alışmış biri kimi biraz... Nə bilim, öyrəşmişəm də ora. Bilirsən, mən heç vaxt tək yaşamamışam. Əslində, tək yaşamaq yaxşıdır. Bir dənə darıxmağa çıxmaq şərtilə. Bir də ki, müəyyən yaşdan sonra insan gərək öz ayaqları üstündə durmağı bacarsın. Nə bilim, mən heç vaxt elə bir şey istəməmişəm. Yəni, həmişə yanımda kimsə təsəvvür eləmişəm. Ya bir həyat yoldaşı, ya sevdiyim insan, yəni onunla bir şeylər eləyim. Tək heç nə yəni düşünməmişəm. Sevdiyin insanla bir yerdə olmaq, nə bilim, hər şeyi bölüşmə yaxşıdır. Təbii ki, o başqa bir şeydir. Amma hər nə olur ki, adamın düşündüyü kimi olmur hər şey. Düzdür. Deyək, Kamran. Sevirdim də mən onu. Amma o, sən demə nələr düşünürmüş. Mən də yalanlarına inanıramış. Mama dedi bugün boşanmağa. Əslində gələsən, bayrağı harasa bir yerə çağırdardım, fikrin dağılardı. Hara getsəm də fikirlərim mənləndir də. Yanımdakını yoruram, keyfini pozuram, başqa heç bir şey. Çox pis hiss eləyirsən, özvü. Özümdə asılı deyiləm. Deyirdilər, boşanma ağır bir şeydir, amma inanmırdım. Bilirsən, Dilarə, bu adi sevgidən ayrılmağa bənzəmir. Daha çətindir. Bir insanla bütün həyatımı düşünürsən, bütün planlarımı ondan qurursan, həyatımı dəyişirsən o adama görə. Amma o sadəcə yox olur və sən qaldığın yerdən davam eləyirsən və yaxud da mən bilmirəm heç mən davam eləyə bilirəm ya yox.
Desem ki, seni tam olarak başa düşürüm, yalan deyirəm. Ama haradasa çetin bir vəziyyət olduğunu bilirəm. Ama sen de böyle kalmayacaksın ki, ne vaxtsa kimse seveceksin de. Amra. Bence zamanın değişleceksin. Ola bilər ki, karşına elə birisi çıxsın, seni çok sevsin, qayğına qalsın, ona güvenesin. Ümumiyyətlə, elə bir insan varlığına inanmıram, Meday. Kimse məni sevsin. Əslində elə bir insan var. Hikmət. Hikmət səni sevir. Mən də deyirəm, kim deyirsən. Başa düşmədim. Niyə belə qeyri-ciddi yanaşırsan ki? Yox, Dilara, səhv başa düşmək. Qeyri-ciddi yanaşmıram. Ama mən hikməti heç vaxt yəni elə təsəvvür eləmirəm də, elə gözlə baxmamışam. Hə, başa düşdüm. Sən də Tural kimi fikirləşirsən. Tural kimi? Niyə? Tural necə fikirləşir? Dostunun bacısını sevmək olmaz, nə bilim nə. Turalın fikirləri inanırsan mənə maraqlı deyil. Əsas da bu sevgi mövzusunda. Yox, o deyil. Sadəcə mən heç vaxt ona o gözünə baxmamışam, baxmaram da. Bəlkə... Yox, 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 mümkün deyil. Turalla da danışdım bu mövzunu, yəni alınan bir iş deyil. Amma Hikmət səni çox sevir. Həm də sən ona şans versən, sənin üçün hər şey eləyər. Dilara, sən mənə niyə tərifləyirsən Hikməti? Mən Hikməti tanımıram. Allah sahibinə qismət eləsin, amma... Axı... Yox, axı deyil. Xahiş eləm, bu mövzunu elə burada bağlayaq, bir də danışmayaq da. Elə Hikmətə də belə çatdır. Dost kimi, hə, olar. Amma başqa mənada yox. Ümidlənməsin boş-boşuna. Yox, açıq deyim ki, Hikmətin heç bu söhbətdən xəbəri yoxdur. Yəni, bilmir ki, mən gəlib burada səninlə danışacağım. Amma mən sizə çox yaraşdırırdım, hə? Bizi? Çox heyif. Heç nə, burada yatacağım. Niye, ne olur? Dedim, sən get mamanla yat da. Bugünkü söhbətdən sonra bəlkə dedim, dərtləşib eləyərsiniz. Yaxın olasınız bir-birinizə. Yaşar, bilirsən ki, mama o biri otaqda yatır. Bəhan eləmə, mən düzündə. Könül, həm də mən səhər tezdən durub gedəcəm. Tezdən çıxacağım, səhərdən narahatçılıq verməyim də duram. Mən narahat olmuram, gəl otağında yat. Yox, Könül. Yaşar, eğer bugün dediklerim xətrinə dəydisə, onda... Yox, ay baba, mənim xətrimə nəyisə dəyməyə haqqım yoxdur. Nə xətrə dəymək? Bunun da özü də belə götürəndə sənə heç bir adiyyəti yoxdur. Get, yat, get. Yox, sən də gəl, mən sənsə yatmaq istəmirəm. Könül, qoy bu günləri belə olsun da, xahiş edirəm. Get, yat. Yaxşı. İşim də söndür.
Sabahınız xeyir. Günaydın kızıma. Maşallah, ne yaxşı tez durubsan. Həmişəki vaxta durmuşam da. Eşidin amma. Sən necəsən? Neyinirsən? Mənə dəyməm. Mən əsəbiyəm ha. Nə olub buna? Oğluna. Heç nə olmayıb. Oğlum iş gücü adamıdır da, işləyib çox yorulub. Dünən Almaz xala ilə getmişdim. Hə, bildim. Almaz xalan dedi. Nə yaxşı, gecə-gecə xeyir ola. Dedim, gedim bir sevili görüm. Allah, Allah, Allah. Heç nəli belə danışdım. Nə danışdım, başa düşmədim. Maraqlıdır. Gülarə. Sənə dedim. Niyə deyirsən, hə, mənim? Niyə deyirsən, hə? Ağız ayırıq, ağzında söz qalmır sənin. Bir dənə söz demişəm, yeyib mamaya demişsən. Bəs də yekə qızsan, hə? Nə qışqırırsan ki? Mən deməsəydim də Tural deyib, onsuz da. Bağla da söhbəti, bağla. Nə dedin sən, hə? Nə dedin? Dedim ki, qorxaq. Sevginin arxasında dayana bilməyəcəyə qədər də cəsarətsiz. Kəssəsivi Dilarə, sənə axırıncı dəfə deyirəm. O burnuvu mənim işlərimə soxma. Başa düşdün? Narahat olma, heç o da sən istəmir. Ağız ayırıq. Adındır. Nə deyək? Bəsdir də. O nə sözü deyirsəm uşağa Dilarə? Ayıb deyil. Düz deyirəm də. Qorxaqdır da. İndi sevgili verəcəklər kiməsə ya özü gedəcək, belə arxasınca qalacaq baxa-baxa, ağlaya-ağlaya. Belə gözümüz aydın. Gedəcək, Allah xoşbəxt eləsin. Qız yoxdur güya almağa. Oğluna görə deyirəm də. Sonra düşəcək depresiyaya, haldan hala. Lazım da bizə. Bəlkə elə sən özünü fikirləşib deyirsən, hə? Deyirsən ki, onlar evlənsinlər, Turala da yol açılsın da. Nə dedin? Elə onu. Mamam. Tural mənim vecimədə deyil. Bu söhbəti bir də eləmə. Necə yəni? Bundan sonra heç nəyə qarşan deyiləm. Unut getsin. Yaxşı. Buna görə heç nə demirdim mən sənə. Bilirdim ki, belə eləyəcəksən. Yaxşı çörəni. İştah qoydun ki. Sabahın xeyir, Ayfa. Sabahın xeyir. Burada yatmışsan, ha? Ha. İşə gelirsən, ha? Yoxdur, al, bu günləri getməyəcəm. Sən gel, ordu. Niyə ki? İşim var, da, Tural, işim var. Ged orada ol, işin başında ol. Nəsə fikirləşdin? Tural, ged, sonra danışarıq. Ha, niyə, biləm də söhbətdə. Mənə də demək ki, mən də bilim də. Yox da, Tural. Dünən dediklərini, olanları, indiki vəziyyəti çox düşündüm. Və? Və? Canının sağlığı. Mənim də başımda bəzi şeylər var, amma gərək biraz düşünək. Nəysə, nəysə, Tural. Sən get, get işinin başında ol, özdə bir sən nə var? İşçi axtarmaqla da məşğul ol günə, ha? Belə getsə ziyana gedəcək, bu deyirəm sənə. Ayıqı yox, narahat olma elə şey görə. Mən neyid? Məks, heç nə? Danışarıq. Qəşəng, qəşəng, yaxşı. Ooo, Mələk xanım.
Axı kişinin yolunu taxdın. Salam. Salam. Nə sifətdir? Deyilə bir bayramda iki gündür sən işləyirsən, mən dincəlmişəm. Allahın da olsun. Deyirəm, nə bomba deyə qız olmaq. Kişilərə heç kimin yazığı gəlmir bu həyatda. İki gündür canım çıxır burada mənim işləməkdən, tək. Amma sənə bir dənə söz deyim. Yaxşı gəlməmişdim. Tahir gəlmişdim. Bura? Ha. Necə yəni gəlmişdi, nə deyirdi? Sən soruşur. Tək gəlmişdi. Ha, özü. Ayağa durub. Mələ, yaxşı da şey eləmə, həyəcanlanmadı da, gəldi, getdi də. Su verin. Mələ. Ay, mələ, yaxşısın. Tahir! Səhər tezdən hara gedirsən belə? Gəzəcəm biraz. Oğlum, gəzəcəm nədir, hə? Sən zorla özünə gəlmirsən, ayağını gücə salmaq olar? Əksinə, nə qədər çox getsəm, o qədər yaxşıdır, güclənir. Oturanda güclənir, sonra qalxa bilmirəm ayağını. Oğlum, özündən diaqnoz qoyma. Həkimlə məsləhətləşək sonra. Lazım deyil, deyil, amma gəzmək istəyirəm. Gəzmədiyim günlərin acığını çıxmaq istəyirəm. Yaxşı, başa düşdüm, yaxşı edirsən. Amma gözlə, indi mən də səndən gedirəm. Sən ara. Sənlə gedim də. Bax, indi tək gedəcəksən, fikrim qalacaq səndə, narahat olacaq. Ona görə də elə gedirəm səndən, özü də həkimə də dəyər. Həkimə niyə gəyir? Abalam, gedə bir məsləhət eləyək də, bu qədər gəzmək olar, yoxsa yox. Ehtiyac yoxdur da, özüm gedəndə danışacağım, xala da danışacaq. Birdən həkim nəsə deyərsən, düz başa düşməzsən, mənə düz anlatmasan, ona görə gedirəm səndən. Uşağam mən. Nə dəxli var? Çox dəxli var. Həh, özüm danışacağım da, lazım deyil. Sənə deyirəm. Bax, özünə zorla gəlmişsən. Birdən çaşıb o qızın yanına gedərsən, nə olur, qurban ol. Eləmə belə, hı? Narahat olma, gedməyəcəm. Gedib biraz gəzəcəm. Yaxşı, dayan görüm. Yaxanı bağla görüm, bax, soyuq olacaq sonra. Bağlayacağım söylə, narahat olma. Özündən müğayət ol. Sən də. Oğlum. Əşna, gedirəm mən. Mənə ehtiyac var? Nə? Nə olub Yaşar, yaxşısan sən? Əlbəttə yaxşıyım. Dəqiq? Yaxşıyım ki, narahat olma. Mən gəldim deyə durdunsa, sən otur, mən gedərəm. Ha, nə adiyyatı var, getməliyəm deyən əyərə qalmışam da mən. Yaşar. Hə? Dünən özünü çox qəribə aparırsan. Məndən gizlətiyin nəsə var? Mən səndən heç nə gizlədib eləmirəm, görün. İşə getməliyəm. Niyə Turalla getmədin? Getmək istəmirdim, istədim bugünlər evdə qalın. Amma zəng elədi, çağırdı ki, gəl. Bir şirkət var, o rəhbərinlə görüşməliyəm. Yaxşı, belə şeylərin başını ağırtmayın məsələ. Çox qəribəsən. Nəyəsə ehtiyacın olsa, zəng eləm. Axşam olsaydı, yatardıq. Bezmişəm, inanasən, buradayım. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Yaraşıb, calanlaşmışsan. Necəsiz? Yaxşı, yorğun.
Hikmet müəllim, biraz danışa bilərik. Bilərik. Nasıl olur? Tək. Davul, zəhmət olmasa çıxdı canım. Bu cəhət davul, bizi bağışdı. Necə? Heç nəyində, mənim də işim var idi, deyirəm, yaxşı oldu elə. İşlərim, nə olur? Hikmət müəllim, Tahir bura gəlib. Davud deyib, hə? Gəlib. Hə, dünən gəldi, amma yola saldım, getdim, narahat olma. Ayağı düzəlib. Hə, düzəlib. Uff, indi durub hər gün bura gələcək. Mələk, birincisi gəlməz. İkincisi də gəlsə səni iyiniyəcək, hə? Biz hamımız buradayıq da, nədən qorxursan? İstəmirəm də, istəmirəm. Nə mən onu görmək istəyirəm, nə də onun mənim üzümü görməyini istəmirəm. Cəhənnəm olsun, geçsin. Mələk, sənə deyirəm ki, qorxma da, başa düşmürsən sən. Mən imkan verməyəcəm sənə yaxınlaşsın. Mən burada qala bilmərəm. Getməliyəm. Mənə heç ara getmirsən. Mən sənin qardaşını sayıram, düzdür? Mən nə qədər buradayam, heç kim sənə heç nə deyə bilməz. Yaxşı? Sevil. Ay, sən də çay içirsən. Hə, başqa işim gücüm var axı, dəhşət. Yaxşı eləyirsən. Neyəcəksən ki? Tahir də getdi biraz gəzişməyə. Nə qədər dedim, getmə, ayaqlarını gücə salarsan, birdən ayaqların ağrıyar. Sözümə baxmadı ki, çıxdı, getdi. Ay, mama, imkan verdi uşağa. Aylar da evdədir, qoy çıxsın, biraz gəzsin. Narahat oluram da, qızım. Neyəyim? Elə mən özüm də illər də evdəyəm. Gələ özümə bir iş güc tapım. Nə iş tapacaqsan ki? İş deyəm, amma iş. Nə vaxta kim belə mənasız həyat yaşayacağım? Gedin, biraz işləyin. Qızım, sən dünən boşanmışsan, ə? Bugün nə iş axtaracaqsan ki? Biraz özünə gəl, sonra axtararsan. Ay, mama, nə dəxli var, ə? Onsuz da illər də evdəyəm də. Bütün həyatım Kamran olmuş, deyə ona görə o da bezdi məndən. Sən alı, bəsdir. Onu şərəfsiz hərəkətlərinə sən də bəhanə axtarma. Yox, amma yox. Şərəfsiz deyə öz yerində o, heç. Amma mən də düz eləməmişəm. Amma bundan sonra belə olmayacaq. Özümə iş quracam, olacam əsir iş qadını. Yoxsa hamı elə bilir ki, mən elə evlənmək üçün yaradılmışam. Məqsədim ancaq evlənməkdir. Hamı deyəndə kim nəzərdə tutursan ki? Kim nə deyir? Mama, elə Dilarə. Bilirsən, dünən gəlib burada mənə Hikmətdən söz açdı. Başa düşmədim, Hikmətdən nə söz açdı ki? Güya Hikmət məni sevir. Nə? Bilirsən də, mama, bilirsən. O vaxt demişdim axı sənə. Qızım, başa düşdüm də, o vaxtı bilirdim. İndi də sevir, yəni? Bezmişəm, inarsan bezmişəm. Qız yox deyə elə bil. Elə bir dən mən evlənmək üçün yaradılmışam, eh? Amma sözün düzü, o Hikmət heç pis oğlan döyür, ha? Amma bəsdir də, sən canı bəsdir. Geçsin özünə uyğunu tapsın, ha? Bir bu çatmırdı. Özdə ki, mən evlənmək istəmirəm. Evlənsən belə o Hikmət olmazdı da, yəni. Öz həyatımı quracam. Yəqin Tahirdir də, yorulub, qayıdıb. Nəyə gəlmirsən? Olar? Mən hələ olar deməmişəm. İndi nəyə? Qapının ağzında danışaq. Yaşar, bezmişəm, ha, mən. Valla bezmişəm. İndi sən hər ürəyin istəyəndə durub gələcəksən bura, ha? Sən də ürəyin istəyəndə gəlirsən. Yaxşı eləyirəm. Mən düz eləyirəm. Problem olur, gəlirəm.
Ama sen indi hafta 8 ben 9 durup gelmeyeceksen ki. Salam kızım. Salam. Geçebilir ha? Ben sen ne dediklerinden sonra söz tapıp diyebilirim. Bir dakika. Sen de görüm hele. Sen arvadın bilirsen bura gelmişsen. Ha? Aa, yaxşı yadıma düştü. Sen axı ondan icazəsiz heç yere getmirsən. Almaz, koy keçim içeri. Ne atmacalı sözlerin varsa atarsam. Mən atmaca atmıram, Kişi kızı kimi üzvə deyirəm. Sənlə söhbət eləmək istəmirəm. Çıx get buradan. Eşitmirsən? Əstirin görüm. Danışmaq istəmirəm. Çıx bayra görüm. Ne oldu sen? İşçi tapdın özbə. Ne işçi ya? Sen demedin mən tapacağım. Ne oldu ya? Obyekti mən tapım, işçini mən tapım. Sen ne işe yarıyorsan biz? Bəs biz qardaşıdır ha? Ha? Yüzüyle qıxmasan, kimse anasını oxuşsan, tutamıram. Çok zarafat, çok gülməli. Sen zaten qıxma bir deyiz. Mən sənin kim deyiləm, işe gələndə sərgəli gəlmək lazım. Bu arada Tahir'e göre sevindim. Ama Mələyə göre de biraz narahatım. Başa düşmədim. Mələyə göre niye narahatsın? Tahir'in geldiğini bildi de. Ona göre. Tahir bura geldi. Haberin yoktu, dünən gelmişti. Kim getirmişti? Özü. Bizim özü, başa düşmədim. Gəzir de, gəzir. Özü durdu, geldi bura. Tahir gəzir. Nəzə önənirəm mən. Xəbərin yoxdur, qardaşındır. Yox, xəbərim yoxdur. Eşim deməyib ki mənə. Mən elə bilim, sən bilirsən. Ayağı cələn kimdə durub gəlib bura, hə? Cəlməyəcək də bu uşaq. Amma sən istəyirsən, mələklə danış da. Çünkü mənə dedi ki, işdən çıxıb eləyəcəm. Of Tahir, of. İmkan vermə, imkan vermə. Kimə imkan vermirəm? Çox gözləyici yaşar. Fikirləşirəm. Fikirləşirəm ki, haradan başlayayım. Necə deyim? Sən Allah bəsdir, uzatma de. Yəqin ki, bir açıqlaman var da. Görüm o, məhkəmənin vaxtını niyə uzatmışsan? Var, əlbəttə var. Amma gəl əvvəlcə mövzudan kənar bir söz deyim də almaz. De görüm nə deyirsən? Niyə səndən boşanmağımı demək istəyirəm? Bilirəm də niyə boşanmısan? Sevgilinlə evlənmək üçün. Yox, almaz. Bilmədim. Səndən boşanmağa mən məcbur qaldım. Çünki könül mənim qabağıma şərt qoydu. Dedi, əgər boşanmasa, almazı tutduracağım.